Sonra sual verir ki, hicab bağlamayan qadının aqibəti necə olacaq? Yəni, hicab Allah-u Teala'nın əmridir, vacibdir. Və vacibin tərifində də götürdük ki, vacibi yerinə yetirən savab qazanır və onu tərk edən insan isə cəzaya layiqdir. Yəni, insan o cür dünyasını dəyişərsə və Allah-u Teala onu bağışlamadısa, əgər tövhid əhlindəndirsə və ona görə əzab çəkəcək, ondan sonra, əgər tövhid əhlindənsə, yandıqdan sonra, əzab çəkdikdən sonra cənnətə girəcəkdir. Əgər Allah-u Teala bağışlasa, ona görə bağışlana da bilər. Amma bu bilinmir. Çünki günahlar, yəni şirk bağışlanmır, böyük şirk bağışlanmır və şirkdən aşağı olan günahlar isə Allah-u Teala'nın yəni istəyi altındadır. Ona görə insan səhlənkar yanaşmamalı və görürsən ki, insan balaca bir odun üzərinə barmağını tutmağa gücü çatmır. Necə ola bilər ki, cəhənnəm odu hansı ki dünya odundan 69 dəfə üstün edilmişdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunu buyuranda və sahabələr deyir ki, Ya Rasulullah, innəhə ləkəfi, yəni dünya odu belə əzab verməyə, insanı yandırmağa kifayətdir. Və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, cəhənnəmin odu ateşi dünya ateşindən 69 dəfə üstün edilmişdir. Yəni dünya odu cəhənnəmin 70-də bir hissəsidir.